Bismillahirrahmanirrahim ve bihi nestaîn ve huve hayrun nâsirin ve mu'in. Summa salatu ve selamu ala seyyidina ve nebiyyina Muhammedin ve âlihi tayyibin tahirin. Aziz Müslim Medya kanalının bütün izleyicilerini selamlıyorum. Allah'ın selamı, rahmeti ve bereketi sizin üzerinize olsun inşallah. Allah'a çoxlu şükür edirik ki, Allah bir daha növbəti mübarək Ramazan ayını yaşamağı bizə nəsib etdi. Mübarək Ramazan ayı Allah yanında çox şərafətli və fəzilətli bir aydı. Bu ayın Allah yanında çox böyük əzəməti və hörməti vardır. Və Qur'an-ı Kerimdə adı çəkilən yeganə aydı. Allah Bəqara Suresinin 185. ayəsində mübarək Ramazan ayı barəsində buyurur ki: Şəhru Ramazan əlləzi unzilə fihil Qur'an. Ramazan ayı elə bir aydır ki, bu ayda insanları hidayət edən, insanlara doğru yolu göstərən Qur'an-ı Kerim nazil olub. Elə Ramazan ayını şərafətləndirən Qur'an-ı Kerimin bu ayda nazil olmasıdır. Bu mübarək Ramazan ayında bir gecə var ki, o min aydan xeyirlidir. O qədr gecəsidir, əzizlərim. Qur'an-ı Kerimin nazil olduğu gecə. Allah bu barədə Duxan surəsində buyurur ki, İnna anzəlnahu fi leylətin mübarəkə. Biz Qur'an-ı Kerimi mübarək bir gecədə nazil etdik. Qədr gecəsi mübarək bir gecədir. Qədr surəsində isə Allah Teala buyurur ki, İnna anzəlnahu fi leylətil qadr. Həqiqətən biz Qur'an-ı Kerimi qədr gecəsində nazil etdik. Və ma ədraka ma leylətul qadr. Ya Peyğəmbər, sən bilirsən mi qədr gecəsi nədir? Leylətul qadr xayrun min əlfi şəhər. Qədr gecəsi elə bir gecədir ki, min aydan xeyirlidir. Tənəzzəlül mələikətü və ruhu fiha bi izni rabbihim min kulli əmr. Həmin gecə mələklər və ruh Allahın izni ilə yeryüzünə nazil olar. Və səlamun hiyə hətta mətləil fəcr. Və həmin gecə sübhə qədər əminamanlıq və səlamatçılıq olar. Əzizlərim, Qədr gecəsi çox mübarək bir gecədir, çox əziz bir gecədir və bu gecənin Ramazan ayında olması dəqiqdir. Amma sırf hansı gecə olduğu deyilməyib bizə. Düzdür, ehtimallar var. Mübarək Ramazan ayının 19-cu gecəsi, 21-ci gecəsi və 23-cü gecəsi və 27-ci gecəsi rəvayətlərimizdə var, son 10 gündədir. Amma dəqiq bilinmir hansı gecədir. Allah Qədr gecəsini gizli saxlayıb. Ona görə ki, biz Ramazan ayının bütün gecələrinə əhəmiyyət verək. Ramazan ayının bütün gecələri dəyərlidir. Əgər Allah Qədr gecəsini açıq aşkar desəydi filan gecədir, biz ancaq həmin gecəni oyaq qalardıq, həmin gecə ibadətlə məşğul olardıq, digər gecələri isə əhəmiyyət verməzdik. Allah bu Qədr gecəsini gizlətdi ki, biz Ramazan ayının bütün gecələrinə əhəmiyyət verək. Allah bizi o Qədr gecəsinin savabından binəsib etməsin inşallah. Əzizlərim, mübarək Ramazan ayının ehtiramı var. Gərək o ehtiramı qoruyub saxlayasan. İmam Muhammed Baqir əleyhissalam buyurur ki, deməyin Ramazan gəldi, Ramazan getdi. Bu ayın adını ehtiramla çəkin. Deyin mübarək Ramazan ayı gəldi. Mübarək Ramazan ayı Ramazan rəməzə sözündəndir. Yandırmaq deməkdir. Yəni insan 11 ayda etdiyi günahları bu ayda yandırır və günahlarını bağışlatdırır. Çünki Allah bu ayda öz rəhmət, bərəkət və məğfirət qapılarını bəndələrinin üzünə açır. İnsan bu ayda özünü bağışlatdırmasa, hansı ayda özünü bağışlatdırar? Ona görə çox fürsətdir ki, bu ayda insan özünü bağışlatdıra, Allahın rəhmətini əldə eləyə. Mübarək Ramazan ayı barəsində Həzrəti Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm Şəban ayının son cümə günü
Şabaniye hutbesi adlanan bir hutbede Ramazan ayının faziletlerinden insanlara danıştı. Buyurdu ki: "Ya eyyuhen nas, kad akbala ileykum şehrullah bil bereketi ve rahmeti vel mağfire." Ey insanlar, Allah'ın ayı rahmet, bereket ve mağfiretle size üst tutup size taraf gelir. "Huve şehrun indallah efzalus şuhur." O öyle bir aydır ki Allah yanında ayların en faziletlisidir. Sonra Hazret devamında buyurur: "Onun günleri diğer günlerden üstündü. Onun geceleri diğer gecelerden üstündü. Onun saatleri diğer vaktlardan üstündü." Yani Ramazan ayının her anının, her dakikasının büyük kıymeti var. Gerek onun kadrini bilesen. Sözüm buradadır. Devamında Hazret buyurur ki: "Huve şehrun duitun fihi ila ziyafetillah." Hazret buyurur ki o öyle bir aydır ki siz o ayda Allah'ın konaklığına davet olunmuşsunuz. Allah oruç tutmakla bizi öz konaklığına davet eder. Ramazan ayı ziyafetullah'dır, Allah'ın konaklığıdır. Bütün oruç tutanlar Allah'ın konağıdır bu ayda. Ama bu necə konaklıqdır? Allah bizi aç saxlayır, susuz saxlayır ve gündüz bazı halalları bize haram edir. Bu necə qonaqlıqdır? Əzizlərim, bu mənəvi nemətlərlə dolu olan bir süfrədir, bir qonaqlıqdır. Allah bu süfrədə bizə mənəvi nemətlər əta edir. Məsələn, davamında Peyğəmbər özü izah edir bu necə qonaqlıqdır. Buyurur: "Və ənfasukum fihi təsbihun." Sizin bu ayda aldığınız nəfəslər təsbihdir, zikirdir. Başka aylarda gerek Subhanallah diyesen, senin için bir zikir savabı yazılsın. Ama bu ayda senin aldığın nefes, oruç tutanın aldığın nefes zikir sayılır. Ve navmukum fihi ibadet. Ve sizin bu ayda yatmağınız ibadettir. Bu iki tane şey insanın özünden aslı olmayan şeylerdir. Yani nefes almak ve yatmak insandan gayri ihtiyarıdır. Gayri ihtiyarı insana gelir. Nefes almalısan zaruridir ve yatmalısan Allah Teala bu kanunu bu cür koyup. Ama Ramazan ayında aldığın nefese Allah zikir sababı verir. Yatmağını ibadet sayır. Veyahut bir hadiste Hazreti Resulullah sallallahu aleyhi ve alihi ve sellem buyurur ki herkes bir iftarda Qadr suresini okusa, bir de imsakta o baştan da Qadr suresini okusa, Allah ona dövüşte kanına boyanmış şehidin savabını verer. Allah'ın qonaqlığı budur mənim əzizlərim. Heç nə eləmirsən, oturmuşsan evində, bir iftarda Qadr suresini okuyursan, bir de imsakta. Ama o şehid ki dövüşte dövüşüb, şehid olub, kanı tökülüb, Allah ona ne savab verecekse, sana da o savabı verir. Bir iftarda, bir imsakta Qadr suresini okumakla. Ona göre, azizlerim, bu ayda Allah savab əməllərin, yani savabını qat-qat artırır. Gözel əməllərin savabını qat-qat artırır. Bu ayda günah əməllərin cəzası da qat-qat artırdır. Hazreti Ali Aleyhisselam'ın zamanında Necaşi adlı bir şair Ramazan ayında şarap içmişti. Onu getirdiler Hazreti Ali Aleyhisselam'ın yanına ki Hazret ona ceza versin. Bizim şeriatimizde şarap içenin cezası 80 şallaqdır. Ama Hazret buyurdu ki buna 100 tane şallaq vurun. 80 tane vurandan sonra 20 tane de elave buna şallak vurdular. Necaşi dedi: "Ya emir el müminin, bu 80 tane başa düştüm, bu benim şarap içtiğime göre idi. Ama o 20 tane neydi elave mene deydi?" Hazret buyurdu ki o 20 tane senin Ramazan ayına hürmetsizlik ettiğine göre idi. Bu ayda bu günahı elediğine göre elave sana 20 tane de şallak vuruldu. Yani bu ayda günahların cezası da çoxdur ve savab əməllərin de
Mükafatı çoxdur Allah yanında. Ona görə biz gərək çalışaq, bu ayda xeyr əməllər görək, fəqir fuqaraya əl tutaq. Çünki bu Allah Teala orucun vacib olmasının bir fəlsəfəsi də budur, əzizlərim. Allah orucu vacib etdi ki, biz ac qalmaqla kasıbların, fəqirlərin halını başa düşək. Həm də qiyamət gününün aclığını və susuzluğunu yad edək. Peygamber bu xütbədə davamında buyurur ki, "Vəzkuru bi cuikum və ətəşikum fihi cui yevməl qiyamə və ətəşəhu." Həzrət buyurur ki, bu ayda aclığınız və susuzluğunuzla qiyamət gününün aclığını və susuzluğunu yad edin. Və fəqirlərin, kasıbların halını başa düşün ki, onlar nə çəkirlər və onlara köməkli edin. Bu Ramazan ayının fəzilətləri çoxdur, əzizlərim. Ramazan ayı başlanandan Allah şeytanı zəncirləyir. Şeytan bu ayda insana vəsvəsə edə bilmir. Amma insanın nəfsi istəkləri yenə də insanları günaha tərəf sövq edir. İnsan gərək bu ayda nəfsinə qalib gəlsin. Elə Allah oruç tutmaqla bizə nəfsimizə qalib gəlməyi öyrədir. Bizə güclü iradəli olmağı öyrədir. Allah Bəqərə surəsinin 183-cü ayəsində orucun vacib olması barəsində buyurur ki, Kutiba aleykumus siyam kama kutiba alellezina min qablikum leallekum tettegun. Ya eyyuhallezina amanu, ey iman getirenler, oruç size vacib oldu. Necə ki sizdən əvvəlki ümmətlərə də oruc vacib olmuşdu. Ləalləkum təttəqun. Bu orucun məqsədi nədir? Orucun məqsədi sizi təqvaya yetişdirməkdir. Təqvaya çatdırmaqdır. Oruc gərək insanda təqva ruhiyyəsi yaratsın. Allah bizə gündüz halallardan belə çəkinməyi əmr edir. Bizdə təqva ruhiyyəsi yaratmaq istəyir. Yəni, başqa vaxtlarda da insan eləyə bilər ki, günaha tərəf getməsin, harama tərəf getməsin. Bu oruc insanda güclü iradə və təqva ruhiyyəsi yaradır. Sual verilə bilər ki, biz oruc tuturuq, amma təqvayı yetişə bilmirik. Səbəbi nədir? Səbəbi budur ki, oruc gərək həqiqi oruc ola. Oruc, həqiqi oruc budur ki, İnsanın dili də oruc ola, insanın gözü də oruc ola, insanın bütün bədən üzvləri oruc ola. Dilin gərək yalandan, qeybətdən, böhtandan, söyüşdən, pis sözlərdən, acı sözlərdən dilin oruc ola. Gözün oruc ola, naməhrəmə baxmaqdan, Allahın haram buyurduğu şeylərə baxmaqdan gözün oruc ola. Ümumiyyətlə, ən üstün oruc budur ki, insanın qəlbi də oruc ola. Yəni, Allahdan başqası sənin qəlbində olmasın. Allahdan başqa hər nə varsa, onları qəlbindən çıxardasan. İmam Sadiq ə.səlam buyurur ki, Əl-qəlbu haramullah və la tuskin haramallahi qayrallah. Qəlb Allahın haramidir. O qəlbdə Allahdan başqasını məskunlaşdırma. Allahdan başqa nə varsa, onları qəlbindən çıxart. Dünyaya, dünya malına olan məhəbbəti qəlbindən çıxart. Dünya məhəbbəti ilə Allahın məhəbbəti bir qəlbdə cəmləşməz. İnsan gərək o qəlbdə Allahın məhəbbətinə yol versin. Onda o oruc həqiqi oruc olar və o oruc insanı təqvaya çatdırar. Allah bu Ramazan ayının feyzindən, bərəkətindən bizləri binəsib etməsin və bu ayda tutduğumuz orucları, qıldığımız namazları, edilən duaları öz dərgahında ali dərəcədə qəbul etsin inşallah.